Hər vaxtınız xeyir. Deməli, e, səhifə izləyicilərindən belə bir maraqlı sual var, limit sualı. İkinci görkəmli limitlə bu limiti həll etmək lazımdır. Sadə bir e, limitdir, ilk baxışdan çətin də görünsə. İkinci görkəmli limitimiz necə idi? İkinci görkəmli limiti burada qayda şəklində yazaq. Limit x yaxınlaşır sonsuzluq olduqda 1 üzərinə gəlinsin 1 bölünsün x üzərində x, yəni burdakı ədədlə bunun içindəki ədəd bir-birinin tərsi olmalıdır. Dir bərabərdir e-yə. Yəni mən elə bir şərait yaratmalıyam ki, 1 bölünsün x-dan bu ədədlə bu ədəd bir-birinin tərsi olmalıdır. Buna deyirik biz ikinci görkəmli limit və bunun cavabı e-yə bərabərdir. İndi bu misalı bu formaya gətirmək lazımdır. Əsas məsələ də elə bu formaya gətirmək, gətirməkdir. Yazaram limit x yaxınlaşır sonsuzluq. Fikir verin mən burada 1 yazmalıyam. 1. Ona görə burada x-1 qoyaram. x-1. X-1 qoydum amma məndə 5dir. Ona görə ona görə üzərinə gəlinsin 6 yazaram. Aydın oldu burası? Mən bunu x - 1 kimi yazdım kimi sürətdə. X - 1-i x - 1-ə böləndə 1 yazım. Amma ixtiyarım yox, gözümdən yazım. El -el Elə dəvəliyəm ki 5 olsun. Burada -1 yazmışamsa, üzərinə 6 gəldim ki 5 oldu. Bölünsün x - 1, burada da 4x. Ümid edirəm ki bura qədər aydın oldu. İndi tətbiq edirəm. Bax, limit x yaxınlaşır sonsuzluğa. Bu x - 1-i x - 1-ə bölərəm. Qalar 1 üzerinə gəlinsin. Bu altını, altını bölə bilərmik x-1-ə? Bax, şagirdlər ən çox səhvi burada eləyir. Bu x-1-i mən x-a bölə bilmərəm, sonra 1-ə bölə bilmərəm. Ümumi şəkildə götürə bilərəm likdə götürməsəm bu düzgün olmaz. x - 1-i x - 1-ə böldüm 1, 6-nı böldüyüm x - 1-ə. Və el elə eləməliyəm ki, burdakı bunun tərsi olmalıdır. Bu 6 bölünsün x - 1-dirsə, mən bura yazıram x - 1 bölünsün 6. Təbii ki, bunu da yazmağa ehtiyarım yoxdur. Ona görə vurulsun yazıram 6 bölünsün x - 1. Çünki bunlar ixtisar gedər qalar 1 və vurulsun özündə var 4x. Mən el elə eləməliyəm ki, bununla bu bir-birinin tərsi olsun. Ona görə bura yazdım. Amma üzərində də Belə bir şey yazmağa ehtiyarım olmadığı üçün həmin ədədin tərsinə vurdum ki 1 eləsini və 4x-də olduğu kimi köçürtdüm. Bərabərdir və biz buna baxarıq ki, baxın buna. Bunun cavabı nəyə bərabərdir? Özüm də yazmışam ki, ikinci görkəmli limitə görə y-yə. Onda bu olar e üstündə, hamısı getdi y-yə. e üstündə limit x yaxınlaşır sonsuzluq. Altını 4x-a vururam. Eləyə 24x bölünsün x-1-ə. Bunu da qısa yazmayacam. Hər tərəfi x-a bölərik də limit tapmaq üçün limit x yaxınlaşır sonsuzluq 24də x-i x-a bölərəm eləyər 24 x-i x-a bölərəm 1 1 bölünsün x qalar x-in yerinə sonsuzluq qoyanda bu 0-a gedər 1-dən 0 çıxıram 1 eləyər 24-ü də 1-ə bölərəm 27 cavab olar e yes, 27 nə idi 24 misal belə